Son illər Azərbaycanda nikahların sayında sürətli azalma qeydə alınır. Yenavaz.com açıqlanan rəsmi məlumatlara istinadən xəbər verir ki, 2011-ci ildə Azərbaycanda 88.145 nikah qeydə alındığı halda, ötən il bu göstərici 48.546 olub. Bu isə o deməkdir ki, son 15 ildə nikahların sayı 2 dəfəyə yaxın azalıb. Qeyd edək ki, 15 il əvvəl 2011-ci ildə əhalinin hər 1000 nəfərinə nikahların sayı 9,7 olduğu halda, ötən il bu göstərici 4,7-yə düşüb. Bu ilin ilk 2 ayında isə əhalinin hər 1000 nəfərinə nikahların sayı tarixi minimuma 3,2-yə enib. Daha əvvəl Azərbaycanda bu səviyyədə nikah olmayıb. Ən aşağı göstərici 2-ci Dünya müharibəsinin davam etdiyi 1942-ci ildə və koronavirus pandemiyasının yayıldığı 2020-ci illərdə qeydə alınıb. Belə ki, 1942-ci ildə əhalinin hər 1000 nəfərinə nikahların sayı 3,6, 2020-ci ildə isə 3,5 olub. Məlumat üçün bildirək ki, əhalinin hər 1000 nəfərinə düşən nikahların sayına görə Azərbaycan Avropa ölkələri arasında son sıralarda yer alır. Avropa Statistika Bürosunun açıqladığı sonuncu məlumata görə, Avropa Birliyində əhalinin hər 1000 nəfərinə düşən nikahların sayı 3,9 olub. Müqayisə üçün bildirək ki, 15 il əvvəl 2011-ci ildə Avropada əhalinin hər 1000 nəfərinə düşən nikahların sayı 4,4 olub. Avropanın ölkələrində və Azərbaycanda əhalinin hər 1000 nəfərinə düşən nikahların sayı bu şəkildə olub. Məlumat üçün qeyd edək ki, Avropa ölkələrində nikahlarla bağlı sonuncu məlumat 2024-cü ilə, Azərbaycanda nikahlarla bağlı sonuncu məlumat isə bu ilin yanvar-fevral aylarına aiddir.